Hər vaxtınız xeyir, dəyərli izləyicilər. İndi sizə 18 may 2025-ci il tarixində Dəyər Yayımları tərəfindən keçirilmiş 10-cu sinif buraxılış imtahanın riyaziyyat suallarının izahatını verəcəm. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Başlayaq ilk sualla. İlk sualımız belədir. A çoxluğu B və C çoxluqları verilib. A birləşir B, kəsişir C çoxluğunu tapın. A ilə B-nin birləşməsi A-nın və B-nin bütün elementləri götürmək lazımdır və onları da C ilə kəsişdirmək lazımdır. C ilə kəsişdirmək. İndi baxırıq. A-nın C-də 0 var. A-da 0 olduğu üçün kəsişmədə olacaq. 0 olacaq. 6. 6-da olduğu üçün kəsişmədə də olacaq 6. 8. 8 yenə kəsişmədə olacaq. 10 isə kəsişmədə olmayacaq. Çünki A və B-də 10 olmadığı üçün onların birləşməsində 10 olmayacaq. Ona görə C ilə kəsişməsində 10 olmayacaq. Kəsişmə olacaq 0, 6, 8. Doğru cavab olacaq C variantı. İkinci sualımız. İfadəsini vurğulara ayırın. Deməli, belə yazırıq əvvəlcə. A kvadrat plus 4A plus 4 yazsam bu tam kvadrat olacaq. Tam kvadrat. Çıxılsın B kvadrat plus 2B plus 1. Bu şəkildə yazıram. 3-ü ilə 2 parçalayıram. 4 çıx 1 şəklində yazıram. Və nəticədə belə alınır. Bu da bərabərdir. Birinci mütərizənin daxili bizə verir A plus 2-nin kvadratı. İkinci mütərizənin daxili hissəsi bizə verir B plus 1-in kvadratı. B plus 1-in kvadratı. Bu da bərabərdir. Bir dəfə bunların fərqi. Bunların fərqini yazsaq A çıx B plus 1. Bir dəfə bunların cəmi A plus B plus 3. Deməli, doğru cavabımız olacaq bu şəkildə. A çıx B plus 1. A çıx B plus 1. Bir də A plus B plus 3. Doğru cavab Y variantında verilib. Deməli, A plus B plus 3 doğrudur. A çıx B plus 1. Deməli, doğru cavab Y variantı. 63-cü sual. Başlanğıcı A02 və sonu B28 nöqtəsində olan vektorun meyl bucağının tangesini tapın. Deməli, düzbucaqlı koordinat sistemi çəkməliyim əvvəlcə. X, Y. Ya bu tam dəqiq alınmadı. Tam bu xətt üzərində olsun deyə. X, Y. Deməli, başlanğıcı 0,2-dədir. 0,2. Bu A nöqtəsidir 0,2-də. Sonu isə 2,8-dədir. 2, deməli 3, 4, 5, 6, 7, 8. 2, 8, yəni sonu buradadır. Bu da B nöqtəsi. Bura 2, bura 8. 8. Deyir ki, nöqtəsinin olan vektorun meyl bucağının tangensi. Deməli, bu olur AB vektoru. Bunun meyl bucağı deyəcəm indi hansıdır? Bu vektorun meyl bucağı buradakı alfa bucağıdır. Alfa bucağı, yəni vektorun A psixolunun müsbət istiqaməli ilə əmələ gətirdiyi bucaq onun meyl bucağıdır. Yəni alfa burada meyl bucağıdır. Burada mən hündürlük çəksəm, düzbucaqlı üçbucaq alınır burada. Bura 2-dir. Burada 8-dir. Bizə tangens alfanı soruşur. Tangens alfa bərabərdir. Qarşıdakı katet 8 bölünsün bitişik katet 2. Olacaq 4. Yəni doğru cavab olacaq D variantı. 4-ə bərabər. 64-cü sual və sual belədir. Bərabəryanlı üçbucağın oturacağı 10 sm və bu oturacağa çəkilmiş hündürlüyü 12 sm olarsa, yan tərəfi tapın. Əvvəlcə mənə lazımdır üçbucaq.
Bu olsun bizim bərabər yanlı üçbucağımız. A, B, C. Oturacağı verib 10. Oturacağı 10 və bu oturacağa çəkilmiş hündürlüyü də verib 12. Yəni buranı da verib 12. Bərabər yanlı olduğu üçün təpədən çəkilmiş hündürlük həm də mediandır. Deməli oturacağı yarıya böləcək 5, 5. 5, 12 Pifaqoranın bura x desə, Pifaqoranın x çıxacaq 13. Yəni o birbaşa yazdım. Cavab olacaq 13. A variantı 5, 12, 13 Pifaqor ədədləridir. Ona görə birbaşa yazdıq. 65. ABCD trapesiyasında AC və BD diaqonalları O nöqtəsində kəsişir. AD ilə BC-nin nisbəti 5-in 3-ə nisbətidir. Yəni bura 5K-dır. Burada 3K-dır. A onu verib 120. 120. C onu soruşur. Burada x deyirik. X. Bura nəyə baxırıq? Trapesiyanın oturacaqları paraleldir. Bu bucaqla bu bucaq bərabərdir. Bu bucaqla da bu bucaq bərabərdir. Deməli burada oxşarlıq var. 3 bucaq, 3 bucaq. BOC oxşardır 3 bucaq. DOA-ya. İndi yazıram. BC-nin AD-yə nisbəti. BC-nin AD-yə nisbəti bərabərdir OC-nin OA-ya nisbəti. Deməli BC 3K, AD 5K, OC x, OA da 120. K'lar x-a gedir. Buradan alınır 5x bərabərdir 360. X bərabər alınacaq 72. Yəni doğru cavabımız burada C variantı. Yəni cavab olacaq 72. 66-cı sual. Rombun tərəfi kiçik diaqonalına bərabər olarsa kör bucağını tapın. Yəni romb lazımdır bizə. Deməli, bu rombun kiçik diaqonalı olsun. Rombun bütün tərəfləri bərabərdir. Bərabərdir. Və deyir ki, rombun tərəfi kiçik diaqonalına bərabərdir. Burada alınır bərtəfli üçbucaq. Deməli, bura 60 dərəcədir. Burada 60 dərəcədir. Burada 60 dərəcədir. Rombun diaqonalı tənbələndir. Ona görə bura olacaq 60 dərəcə. Kör bucaq soruşduğu üçün kör bucaq buradakı bucaqdır. 60-ın 60-ın cəmi olacaq 120 dərəcə. Doğru cavab D variantı. 67-ci sual. ACB düzbucaqlı üçbucağında ACB bucağı 90 dərəcədir. Düzbucaqlı üçbucaq çəkməliyəm. Deməli, ACB 90 dərəcədir. Tangens bucağa 0-dan 175. Yəni, tangens bucağa bərabər olacaq 4-də 3. 4-də 3. Yəni, buraya olacaq 3K, bura olacaq 4K. Pifaqorla hipotenuz çıxır 5K. İndi bizdən soruşur sinus bucaq B nəyə bərabərdir? Sinus qarşıdakı katet, yəni 4K, bölsün hipotenuz, o da 5K. Bu da bərabərdir 5-də 4-ə. Bu da edir 0-10-da 8. Doğru cavabımız olacaq A variantı. 0-10-da 8-ə bərabər. 68-ci sual. Y bərabərdir mənfi 2x plus 1 düz xəttinə perpendikulyar olan düz mütənasib asılığın düzsürünü tapın. Düz mütənasib y bərabərdir kx şəklindədir. Perpendikulyardırsa bucaqçıların hasili olmalıdır mənfi 1. Yəni k-nı mənfi 2-yə vursam bərabər olmalıdır mənfi 1-ə. K bərabərdir 2-də 1. Yəni 0,5. Y olacaq 0,5x. Doğru cavabımız Y variantı. 0,5 x-ə bərabərdir. 69-cu sual. Tənliklər sisteminin həlli olan x və y ədədlərinin hasilini tapın. Deməli, ikinci tənliyinin hər tərəfini vuracam mənfi 2-yə. Birincini olduğu kimi yazıram. 3x plus 2y bərabərdir 6-ya.
Hər tərəfi -2-yə vursam ikinci tənliyi -10x çıx 2y bərabərdir -20. Tərəfi toplasam 2y'lər islah olacaq. -7x bərabərdir -14-ə. X alınır buradan 2. X'imiz 2'dir. Gətirib elə ikinci tənlikdə yerinə yazsaq, ikinci tənlikdə 5 vur 2 plus y bərabərdir 10. 10 plus y bərabərdir 10'a. Deməli y neçədir? Y də 0'dır. X, y hasilini soruşur. 2 vur 0, nəticə 0 olacaq. Doğru cavab 68'də A variantı 0'a bərabərdir. 70. Çevrəsinin radiusunu tapın. Əvvəlcə bunu tam kvadrat ayırmaq lazımdır. Yəni x kvadrat çıx 6x plus 9 yazsam tam kvadratdır. Üstə gəl y kvadrat, üstə gəl 5 çıx 9 bərabər 0. 9 əlavə elədim, çıxdım. Bura nə deməkdir? X çıx 3'ün kvadratı üstə y kvadrat bərabər 4'ə. Deməli, bu çevrə mərkəzi 3 0'da, radiusu isə 2 olan çevrənin tənliyidir. Ona görə radius nədir burada? 2'dir. Deməli, mərkəz x0, y0'dırsa, çevrənin tənliyi bu şəkildədir. X çıx x0'ın kvadratı üstə y çıxılsın y0'ın kvadratı bərabərdir radiusun kvadratı. Baxırıq x0 3'dür, y0 yoxdur. Yəni 0'dır. Yəni burası 0 olub burada. Sağ tərəf radiusun kvadratıdır, radius da 2'dir. O yüzden doğru cevabımız C variantı. 71. sual. İfadəsini sadələşdirin. Burada nəyə fikir veririk? Tangesdən kotangesin hasili bizə verir 1'i. Sinusdan kosinusun hasilini birə yaza bilərik. 2'də 1 vur 2 sinus alfa, kosinus alfa. Bu hissə bizə verir sinus 2 alfanı. 2'də 1 də 0,5'dir. 0,5 sinus 2 alfa olacaq. Deməli 0,5 sinus 2 alfa. Doğru cavab D variantı. 72. sual. 9, 7, 5, 3 və 1 rəqəmlərinin köməyi ilə rəqəmləri fərqli olan neçə müxtəlif 3 rəqəmli ədəd düzəltmək olar? Deməli 3 rəqəmli ədəddir. 3 rəqəmli ədəd. Baxırıq rəqəmlər neçədir? 1, 2, 3, 4, 5 sayda rəqəmlər var. 5 sayda. Birinci rəqəmi 5 üstündən seçə bilərəm. Və rəqəmləri müxtəlifdir. Bir rəqəm seçmişəm artıq. Yerdə qalır 4 rəqəm. İkinci rəqəmi 4 üstündən seçirəm. 2 rəqəm seçilib. Yerdə qalır 3 rəqəm. Sonuncusunda 3 üstündən seçə bilərəm. Ümumi sayı bunların hasili olacaq. Bu da edir neçə? 60. Doğru cavab olacaq D variantı. 73. Sonsuz həndəsi sistemin birinci həddi B1'i verib 25. Q-ünü də verib mənfi 0,25. Yəni mənfi 4'də 1. Sistə cəmini soruşur. S bərabərdir. B1 bölünsün 1 çıx Q. B1 25. 1 çıxsın Q. 1 çıxılsın mənfi 4'də 1. Bu da bərabərdir. 25 bölünsün 1 plus 4'də 1. Sürətdə məxrəcə 4'ə vursam, sürətdə alınacaq 100. Məxrəcdə alınır 4 plus 1. Bu da bərabərdir 100 bölünsün 5'ə. Bu da eləyəcək 20. Yəni doğru cavabımız olacaq A variantı 20'ye bərabər. 74. sual. Hansı ədədin özü ilə əksinin fərqi 12'ye bərabərdir? Əddə x deyirəm. Ədədin özü ilə əksinin fərqi, yəni mənfi x bərabərdir 12. Buradan alınır x plus x bərabərdir 12'yə. 2x bərabərdir 12, x bərabərdir 6. Yəni doğru cavab burada 6'ya bərabərdir. 74'də. 75. sual. Alfa bucağının daxilindən keçən şüa bu bucağı biri digərinin 40% olan iki bucağa ayırır. Alınan bucaqlardan kiçiyi 16 dərəcə olarsa, alfa bucağının dərəcə ölçüsünü tapın. İndi baxaq. Bu alfa bucağı olsun bu şəkildə. İndi bilmirəm, artıq iti bucaqdır, kör bucaqdır. Mən təqribi şəkil çəkirəm burada. Bu da hər hansı bir şüadır.
A, B, C. Yəni alfa bucağı bərabərdir bucaq A, B, C-yə. A, B, C. Burada deyirəm. B-də də şüadır burada. B-də şüası alfa bucağını 2 hissəyə bölür. Biri digərinin 40%-dir. Yəni bura mən x desəm, bura olacaq x-in 5-də 2 hissəsi. Yəni 40%, 5-də 2 deməkdir. Yəni kiçik bucağı verir 16 dərəcə. Yəni x-in 5-də 2 hissəsini verir 16. Bura 16 dərəcədir. Hər tərəfi 5-ə vursam, 2x bərabər olacaq 16 vur 5. Deməli, hər tərəfi 2-yə bölsəm, burada 1, burada 8 və x alınır 40 dərəcə. X 40 dərəcə. Deməli, burada 40 dərəcədir. Burada 40 dərəcə. Alfa bucağının dərəcə ölçüsünü soruşur. Alfa bərabərdir 40 dərəcə plus 16 dərəcə. Nəticə olacaq 56 dərəcə. Yəni doğru cavab burada 56-ya bərabərdir. Şəkili biraz korbucaqlı kimi alındı. Ziyanı yoxdur. Cavab burada 56 dərəcəyə bərabərdir. 76-cı sual. X bərabərdir -1, y bərabərdir -2, x bərabərdir 3 və y bərabərdir 4 düz xəttlər arasındakı qalan düzbucaqlığın sahəsini soruşur. Deməli, düzbucaqlı koordinat sistemi çəkirik. X bərabərdir -1 düz xətti. Bu olsun x bərabərdir -1 düz xətti. Sonra y bərabərdir -2 düz xətti. Bu da y bərabərdir -2 düz xətti. Sonra x bərabərdir 3 düz xətti. Bu da x bərabərdir 3 düz xətti. Sonra y bərabərdir 4 düz xətti. 4 düz xətti dediyi üçün 1, 2, 3, 4. Bu da y bərabər 4 düz xətti. İndi deyir ki, düz xəttlər arasında qalan düzbucağın sahəsi. Yəni bizdən bu düzbucağlığın sahəsini soruşur. Baxırıq. Bu düzbucaqlının uzunluğu nə olacaq? Y-lərin fərqi. Burada y 4-dür, aşağıda -2, deməli 6 olacaq. E-ni isə x-lərin fərqi. X-lərin fərqi də olacaq. Üstdən -1 çıxanda 4. Sahəsi 4 dəfə 6, nəticə olacaq 24. Yəni doğru cavab burada 24-ə bərabərdir. 77-ci sual. Skalar hasili 0-a bərabər olan iki vektor arasındakı bucaq neçə dərəcədir? Deməli, kosinus alfa bərabərdir. İki vektor arasındakı bucağın kosinusu. Həmin vektorların skalar hasili bölünsün modulları hasili. Modulları hasili. Skalar hasili 0 olduğu üçün deməli sürət 0-dır. Sürət 0-sa nəticə 0 olacaq. Kosinus alfa 0-sa deməli alfa olacaq neçə? 90 dərəcə. Yəni doğru cavab burada 90 dərəcəyə bərabərdir. 78-ci sual. Hansı natural ədədin kvadratı ədədin özünün 30 mislindən 200% kiçikdir? 200% kiçikdir. X deyirəm. Yəni x-in üzərinə mən baxın, hansı natural ədədin kvadratı ədədin özünün 30 mislindən 200% kiçikdir. Hansı natural ədədin kvadratı ədədin özünün 30 mislindən 200% kiçikdir. Yəni x kvadratının üzərinə mən 200 gəlsəm, ədədin 30 mislini verəcək. Yəni 30x verəcək. Bizə bunu demək istəyir. Buna belə yazırıq x kvadrat çıx 30x üstə gəl 200 bərabərdir 0. İndi hər tərəfə 25 əlavə eləsəm, x kvadrat çıx 30x üstə gəl 225 bərabərdir 25-ə. Hər tərəfə 25 əlavə elədim. Bu ifadə bizə verir x çıx 15-in kvadratı bərabərdir 25. Deməli x çıx 15 5 ola bilər. X çıx 15 x çıx 15 -5 ola bilər. Buradan x bərabər alınır neçə? X 20 alınır. Burada da x bərabərdir 10 alınır. İndi baxaq. Deyir, hansı natural ədədin kvadratı ədədin özünün 30 mislindən 200% kiçikdir? Maraqlıdır. Burada iki cavab alındı. 20 və 10.
20'nin kvadratı ikisi ödüyor. Burada ikisi ödüyor. Hansına ədədin kvadratı ədədin özünün 30 mislindən 200 var ikisi. İkisi de ödüyor. 20'ni koysak burada yerine 400. 20'de 30 misli. 30 vur 20 600. Bakın kvadratı. Ədədin kvadratı ədədin özünün 30 mislindən. Ədədin 30 mislindən 200 var ikisi doğrudur. Onu koysak 100. Onun da 30 misli 300. İkisi ödür burada. Hem 10 ödür hem de 20 ödür. Burada her ikisi ödür. Özdə kodlaşdırmalı sualdır. Gözdən qaçıb ya da mənim gözümdən ki qaçıb. Amma hər ikisi ödür burada. Hansı natural ədədin kvadratı ədədin özünün 30 mislindən 200% kiçikdir. Yəni x kvadratının üzərinə 200 gələndə alınır 30x. 30x. 20 qoyanda 400 düzdür, 600 edir. 10 qoyanda 300 doğrudur. Hər ikisi ödür. 79-cu sual. Tərəfi 6 sm və daxili bucaqların cəmi 1800 dərəcə olan düzgün çoxbucağın ən kiçik yanalın uzunluğunu tapın. Əvvəlcə bizə lazımdır, nə tərəfin uzunluğu lazımdır. Tərəf sayı daha doğrusu. Tərəf sayı neçədir? Deməli, daxili bucaqların cəmi n çıx 2 vur 180 dərəcə bərabərdir 1800 dərəcəyə. Bura n çıx 2 bərabərdir alınır 10-a. N alınır neçə? 12. N 12'dir. Tərəfdə 6'dır. Tərəfdə 6'dır. A'da 6. Deyir, düzgün çoxbucağın ən kiçik yanalının uzunluğunu soruşur. Ən kiçik yanalının uzunluğu. Hamısını çəkmə ehtiyac yoxdur. Artıq bəs eləyəcək. Ən kiçik yanal budur. A, B, C. Tərəf 6, burada 6. Bizə lazım bu bucaq. İndi burada nəyə fikir veririk? Düzgün 12 bucaqlı olduğu üçün bir dənə daxili bucaq olacaq 150 dərəcə. Bir daxili bucaq olacaq 150 dərəcə. Bizə buranı soruşur x. Yazırıq x kvadrat bərabərdir. 6'nın kvadratı sayıl 6'nın kvadratı çıx 2 vur 6 vur 6 vur kosinüs 150 dərəcə. X kvadrat bərabərdir 72 çıxılsın 150 dərəcə kosinüs 30 mənfisinə bərabərdir. Bu da mənfi köklü 3 bölü 2'dir. Mənfi köklü 3 bölü 2. Ona görə üstə gəl olacaq. 2'lər gələcək 36 köşdə 3 olacaq. Bunda belə yazırıq 36 vurulsun 2 plus köşdə 3. Deməli kiçik yanal olacaq burada. X bərabərdir 6 kök altında 2 plus köşdə 3. Yəni doğru cavabımız olacaq bu şəkildə. 80-ci sual. A və B düz, B və C isə tərs münasib kəmiyyətlər olarsa, cədvələ əsasən x plus y cəmini tapın. Baxaq. B ilə C tərsdir. B ilə C tərsdirsə deməli 60 ilə 6'nın hasili y ilə 4'ün hasilinə bərabərdir. Burada çıxır ki y bərabərdir. Y bərabərdir 90'a. Y 90'dır. Bunu tapdıq. Y 90. Y tapdıq 90. İndi A ilə B düz. A ilə B düzsə 24'ün 60'a nisbəti x-in 90 nisbətinə bərabərdir. Niyə belə yazıram? Tərsdirsə hasil sabit olmalıdır. Düzdürsə nisbət sabit olmalıdır. Burada 30'a ixtisar olunur. Burada 2, burada 3. 2'ye sarılacaq. Burada 1, burada 12. Və alınır x 36 alınır. X plus y cəbrini soruşur. 90 plus 36 olacaq 126. Yəni burada doğru cavab 126'ya bərabərdir. 81-ci sual. Torbada 8 qara və n sayda qırmızı kürəcik var. Torbadan qaytarılmadan ardıcıl olaraq çıxarılan 2 kürəcikdən
Birincisinin qara olma ehtimalı 0,4 olarsa, hər ikisinin qara olma ehtimalını tapın. Birincisinin qara olma ehtimalı 0,4 olarsa, hər ikisinin qara olma ehtimalını tapın. Deməli, birincisinin qara olma ehtimalı yazırıq. Deməli, qaraların sayı 8 bölünsün 8 plus n bərabərdir 0,4, yəni 5-də 2. Burada hesab edəcək. Burada 1, burada neçə edəcək? 4. Çarpaz vursaq 20 bərabərdir 8 plus n-ə. N alınır 12. Deməli, burada 12 dənə qırmızı kürəcik var. Deməli, birincinin qara olma ehtimalı ümumi kürəcik sayısı neçədir? 20-də axı. 20-də 8. 20-də 8-dir. Vurulsun. Növbətisinin qara olma ehtimalı olacaq 19-da 7. Bu şəkildə. İxtisar gedəcək 4-ə. Burada 2. Burada isə 5. 2 dəfə 7, 14. 5 dəfə 19, 95. Deməli, hər ikisinin qara olması ehtimalı 95-də 14 ehtimaldır. Birincinin qara olma ehtimalı niyə verilmişdi? Ardıcıl. Deməli, orada kürələrin sayını tapmaq üçün verilmişdi. Yəni, birinci neyədir ki? Birinci biz tapdıq ki, neçə qırmızı kürəcik var. Sonra dalbada təzədən çıxardırıq. Ümumi ehtimalı tapırıq. 82-ci sual. Əlləri sistənin 3-cü həddi, yəni A3 verib 10, 9-cu həddi verib 25, ilk 20 həddin cəmini soruşur. İlk 20 həddin cəmi. Deməli, mən yazıram A9 bərabərdir A3 üstəgəl 6D. 6D. A9 25, A3 10 üstəgəl 6D. 6D bərabərdir 15-ə. Dilə çıxır neçə? 15-i 6-ya bölsə 2,5. Sonra yazıram ki, A3 bərabərdir. Mənə A1 lazımdır. A1 üstəgəl neçə? 2D. A3 nə idi bizdə? A3 10 idi. A1 üstəgəl 2D. 5. Deməli, A1 nə olacaq? A1 olacaq 5. A1 5'dir. Bunu da bildik. D-də 2,5. D-də 2,5. İlk 20 həddin cəmi. A20'ni də tapaq. A20 bərabərdir A1 üstəgəl. Buna yazsaq biraz işimiz çətinləşəcək. Deməli, S20 bərabərdir. Sonucda burada yine vuracaq. 2A1 üstəgəl 19D bölü 2 vur 10. Vur 10 yazdım. Amma səhv yazdım. Vur 20. 20'dən 2 ixtisar gedəcək. 10 vurulsun 2A1 üstəgəl 19D. Bu da bərabərdir 10 vurulsun 2A1. A1'imiz 5'dir. 10 olacaq 2A1. D'miz 2,5'dir. 19 vur 2,5. Bu da bərabərdir 100 üstəgəl 19 vur 25. 100 üstəgəl 19 vur 25 edir 475. Bu da bərabərdir. Bunu şifa hesabladık. Şifa hesabladık. 20 dəfə 25 500 edirsə, bir dənə 25 çıxmalı 475 edir. Olacaq 575. Doğru cavab 575'ə bərabərdir. 83-cü sual. Fx bərabərdir 2 sinus x plus k kosinus x plus 4 funksiyasının qrafiki MP1 nöqtəsindən keçir. Bu funksiyanın qiymətləri çoxluğunu tapın. Deməli, x-in yerine pi yazanda fx olur 1. 1 bərabər 2 sinus pi üstəgəl k kosinus pi üstəgəl 4. Sinus 180'də 0'dır. Kosinus isə mənfi 1'dir. Və 1 bərabər alınır mənfi k plus 4'ə. K da alınır burada neçə? 3. Deməli, y bərabərdir 2 sinus x üstəgəl 3 kosinus x plus 4. Bu funksiyanın qiymətlər çoxluğunu soruşur. Qiymətlər çoxluğu. Deməli, A sinus x üstəgəl B kosinus x. Bunun qiymətlər çoxluğu plus minus kök altında A kvadrat plus B kvadrat arasında yerləşir. İndi 2, 3 olduğu üçün qiymətlər çoxluğu yerləşəcək
mənfi köşdə 13 ilə köşdə 13 arasında plus 4 var qıraqda. Qiymətə çoxluq yerləşəcək mənfi köşdə 13 plus 4 köşdə 13 plus 4 arasında. Yəni doğru cavabımız olacaq bu şəkildə. 84-cü sual. Diaqramda fermadakı heyvanlar haqqında məlumat verilmişdir. Bu fermada 400 qoyun olarsa, diaqrama əsasən neçə keçi olduğunu tapın. Deməli, diaqramda ümumi bucaqların cəmi olmalıdır 360. 2 dənə alfa var, bir də 220 dərəcə var. Bərabər 360-a. 2 alfa bərabərdir 140-a. Alfa bərabərdir 70 dərəcə. Alfa 70-dir. İndi keçilərin sayını soruşur. Keçilərin sayı da alfadır. İndi ki, firmada 400 qoyun olarsa, 400 qoyun. Qoyun nədir? 160 dərəcə. 160 dərəcəyə uyğun. Deməli, qoyundur, sayı verib 400. Bizdən soruşur 70 dərəcəyə uyğun keçilərin sayı. Buna x deyirəm. Burada 40-a ixtisar olunacaq. 40-a ixtisar eləyəndə, hətta 80-ə ixtisar eləyək. Burada 5, burada 2. Çarpaz vursaq 2x bərabərdir 5 vur 70. 70-dən 2 ixtisar olunur. Burada 1, burada 35. X bərabərdir 5 dəfə 35, 75. Yəni, keçilərin sayı burada 75-ə bərabərdir. Üzr istəyirəm. 175. 75 yazdım burada. X bərabərdir 175. Saat 1-ə qalıb, hətta 2-ə işləyir. Artıq beyin yorulub. Keçək 85-ci suala. Mənfi 2x kubu üstəlik 5x kvadrat çıx 6x üstəlik 15 böyükdür 0 bərabərsin həlli olan ən böyük tam ədəd tapın. İlk ikisindən orta vuruq kimi mənfi x kvadratı çıxarsaq mütərizə xaricinə qalacaq 2x çıx 5. Sonra burada da 3'ü çıxarsaq mütərizə xaricinə 3'ü 2x çıx 5 qalır. 2x çıx 5 böyükdür 0. İndi baxıram. 2x çıx 5 orta vuruqdur. Mənfi x kvadrat çıx 3 böyükdür 0. İndi bura hər zaman bura mənfidir. Yəni x-in istənilən qiymətindən mənfidir. Hasil mənfi olması üçün 2x çıx 5-in özü mənfi olmalıdır. Yəni 2x kiçikdir 5-dən, x kiçikdir 2,5-dən. X-in də ən böyük tam qiymətini çalacaq 2. Yəni doğru cavab burada 2-yə bərabərdir. Sualların izahı bu qədər. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın.